İmişli rayonunda yol nəqliyyat hadisəsi zamanı sürücünün atası ölüb, qalan Yusuf Mirmiğan bürosunun verdiyi xəbərə görə hadisə İmişli rayonunun Qaralar kəndində qeydə alınıb. Qaralar kənd sakini 90-cı il təvəllüdlü Quliyev Elvisal Gülhüseyn oğlunun idarə etdiyi qazel markalı avtomobilin mini maşını ilə toqquşması nəticəsində sonuncuda olan sərnişin sürücünün atası 57-ci il təvəllüdlü Quliyev Gülhüseyn Quloğlu kəllə-beyin travması ilə ağır vəziyyətdə İmişli rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin səyinə baxmayaraq 62 yaşlı Hüseyin Quliyev xəstəxananın reanimasiya şöbəsində dünyasını dəyişib. Sürücü isə nisbətən yüngül xəsarət alıb. Faktla bağlı İmişli rayon polis şöbəsində araşdırma aparılır. Qalan News, İmişli.